ölkə ərazisində nəqliyyat şirkətlərinin sərnişin daşımalarına cəlb olunması qaydası dəyişib. Belə ki, bundan sonra Bakı, Sumqayıt və Gəncə şəhərlərində müsabiqənin təşkilatçısı qismində şəhər daxili, rayon daxili, şəhərlər arası, rayonlar arası və beynəlxalq marşrutlar üzrə müntəzəm sərnişin daşımalarının dövlət sifarişçisi Nəqliyyat Nazirliyi deyil, müvafiq icra hökuməti yanında avtomobil nəqliyyatı ilə sərnişin daşıma idarəsi iştirak edəcək. Daha dəqiq desək, sərnişin daşıma üzrə nəqliyyatın bölüşdürülməsi səlahiyyəti Nəqliyyat Nazirliyindən alınır. Mütəxəssislərin fikrincə, yeni qaydanın tətbiqinə keçirilməmişdən qabaq bir sıra dəyişikliklərin edilməsi daha məqsəd uyğun olar. İlk növbədə məhz yol hərəkət təhlükəsizliyi, özdə bütün istiqamətlər üzrə nəqliyyat parkının yüksək səviyyədə olması, sürücü kontingentinin yüksək səviyyədə olması, üstəgəl real olaraq yol hərəkət qaydalarına riayət olunması. Bax, bu ən azından bu üç meyar üzrə müqavilə şərtlərinə yenidən baxılması orada belə də lap aydın, dəqiq şəkildə əksini tapsın. Belə olan halda mən düşünürəm ki, daşıyıcılar daha məsuliyyətli olacaqlar. Bundan əvvəl sərnişin daşıma üzrə nəqliyyatın bölüşdürülməsi Nəqliyyat Nazirliyinin öhdəliyində idi. Yeni qaydanın tətbiqindən sonra Nazirlik ancaq Bakı, Sumqayıt və Gəncə şəhərləri istisna olmaqla digər regionlar üzrə nəqliyyatın bölüşdürülməsinə nəzarət edəcək. Mərkəzləşdirilmiş tabiəçilik yoxdur. Bir də Bakı şəhərində birisi nəqliyyat agentliyidir, Nazirlər Kabineti yanında təşkil olunub. Bütün Bakı şəhərinin inzibati ərazisində, bütün rayonların hamısında, 12 rayonun içində də bütün marşrut sxemləri, marşrut xətləri, daha sonra həmin marşrutların bölüşdürülməsi, bunlara yenidən baxılması, intizama nəzarət, hamısı agentlik tərəfindən həyata keçiriləcək. Gəncədə, Sumqayıtda da isə o iki dənə idarə tərəfindən həyata keçiriləcək. Yeni qaydanın tətbiqində məqsəd isə avtomobil nəqliyyatı ilə müntəzəm sərnişin daşımalarında əhalinin tələbatının ödənilməsi, sərnişinlərə keyfiyyətli xidmət göstərilməsinin təmin edilməsi, azad sahibkarlıq və sağlam rəqabət mühitinin formalaşdırılması, nəqliyyat xidmətləri bazarının inkişaf etdirilməsi və bu sahədə dövlət tənzimlənməsinin təkmilləşdirilməsidir.